Valide Hanım. Gülen, bəli. Onların o embasara ki deyirlər. Gerek elə deyəndə sizin bilməli, indi vəkiliniz orada var yoxdur. Siz yox, sizə yaraşmaz sözü demək, amma müşfik yaray ona desin ki, həmin o vəkilə. Məsələn, sən belə danışırsan, haqsız, mən də emosiyalara qapılıram. Emosiyaları məsələn idarə edə bilməyib, sənə lom soxsam, necə sənə təsir edirlər, xoşuna yoxsa yox? Nə emosiya bazıqdır? Vüsal Ələsgərov polkovnikdə o qanun başa düşür ki, onun adam dövmək ixtiyarı yoxdur. Onun istintaq aparmaq ixtiyarı yoxdur. Onun adam dindirmək ixtiyarı da yoxdur. Adamı da heyvan kimi daşımaq ixtiyarı yoxdur. Nə emosiya? Başa düşmədim. Onda belə çıxı ki, elə oğur desin ki, mən bağışlayan, qarnım ayrılmışdı, emosiyalarım üstələnmişdi, getdim oğurluq elədim. Biri desin, ya bağışlayıb, mənim emosiyalarım qalxmışdı, getdim falan gəldim, arvadını zorladım. Başa, bu təzə şeydir bu da. Nə emosiya? Başa düşmədim. Polkovnik əgər öz gəlsəsi qanmırsa, öz hisslərin, duyğularını idarə edə bilmirsə, ona insan tarih tapışmaq olar. Amma Valide xanım, siz o vəkillərin orada danışdıqlarına çox fikir verməyin. Onlar danışmaq, bir çoxu vəkillərimi əla tanıyıram. Bir çoxu danışmaq xətində danışır ki, müştərisində göstərək ki, görsün, mənim necəyi sən müdafiə edirəm. Bu dəqiqə bu məhkəmənin hakimi mənim xalqımdır. Biz indi arada bu hadisələr düşüb deyə bu sistemli apara bilmirəm mən bu işi. Qaydacaq bu təzdən tərtərişinin araşdırılmasını dostlar. Bu məhkəmənin, ictimai məhkəmənin aparılmasında hakim sənsən xalq olaraq. Sən, Azərbaycan xalqı. Mən sənə bütün sübutları təqdim edəcəyəm. Hələ iş qabaqda deyib, təzə başlamış, ay millət. Bu tərtər işində o qədər problemlər var ki, bunun müstəntiq tərəfi qalıb, prokurorlu tərəfi qalıb, hakimlər tərəfi qalıb, məmurlar tərəfi qalıb, trollar tərəfi qalıb, jurnalistə, bu birisi nə qədər adam bu işdə iştirak edib? Həkkilə, Azərbaycan dövləti bütövlətə işğal alınır, onu biləsiniz. Onda görə bir gözümüzün qabağında, həyatsızcasına məhkəmədə, həyatsızcasına narkotik qoyur, deyək, götürməlisən məsələ. Və bunu hamınız bilirsiniz, bəyət edin mən. Biz ləyəqətsiz xalqıq. Kimə deyəsin? Ləyəqət olan xalq imkan verməmələdir ki, onun hər hansı bir balası günahsız tutulsun, öldürülsün, zorlansın, yoxa tutulsun. Dünən şey yayılıb, bir ədəb bir video yayılıb. Sağ olsun, ABA TV-dən bizim qardaşımız Teymur Eminbəyli onu paylaşıb və öz fikrini bildirib. Azərbaycan polisi, əsən vətənlər, vətəndaşı saxlayıb, yol polis dünən, patrol dünəndir. Adamı qandalıyıb, maşında zorluyur. Sürücü qışqırır ki, əsən polisdən, nə işsə mən, nə belə eləyirsən? Artıq gəlib o səviyyə çatıbdır ki, Azərbaycan kişisini tutub zorluyurlar, bu günün günota vaxtı, maşınında. Həkilər, and olsun Allah mənə bir nəfər, hələ bir 3 il bundan qabaq bu sitə demişdi, onun da haqqında da pozmuşlar. Dedi, bu müəllim, gəldi, girdi mənim evimi 2 nəfərədən. Mənə eşşək kimi döydülər, it günə qoydular məni, qabırqamı sındırdılar, qan içində. Sonra deyir, götür telefonunu açdı və deyir, verdi, dedi ki, ala, kiməkdən zəng elə. Telefonu deyir, çıxartdı cibindən. Dedi, mən bura gəlmişəm, Daxışlar Naziri Vilayət Eyvazovun tapışırığı ilə. Bax, sənin mən dövlətin tapışırdan döyürəm. Həyatlığa baxın, ha. Deyir, sonra telefonu çıxart, dedi, işte, ala zəng elə. İstəyirsən, bax, Vilayət özə zəng elə. İstəyirsən, zəng elə. Ölkə bu vəziyyətdə də kişilər. Ölkə PKK əlində can verir. Gözcə sənin arvadının qızını zorlasınlar. Görürsən sənin də oğluna lom soxsunlar. Görürsən ki, səni də oğlu dətib başıma sidə gedib məcbur eləsinlər. Başa düşün. Belə oturub sakin gözləməyindim. Aşot, maşot gəl bizim əvəzimizdə bu işi görməyəcək. Xaykanışı nə verir, nə deyil. Özümüz ayılmalıyıq. Və buna son qoymalıq, birləşməyindən başqa yolu yoxdur. Bu ölkədə nə məhkəmə var, nə istintaq var, nə prokuror var, hamısı boş şeydir. Və bütün əzəm vətənlər, biləsiniz, mən 10-15 il bundan qabaq bir məqalə yazmışdım. Seçkinin cinayətkarlığa qarşı mübarizə rolu ilə bağlı. Seçkilərin cinayətkarlığa qarşı mübarizədə rolu. Çox da mənə deyir ki, bu nə mövzudur belə? Əzəm vətənlər. Azərbaycandakı kimi total cinayətkarlığa bulaşmış.
total şəkildə cinayetkar ünsürlərin veya düşmənlərin əlinə keçmiş dövlətlərin xilasının ən qansız yolu bircə dəfə qanun ses getirməkdir. Bircə dəfə. Çünki korrupsiya nədir? Korrupsiya uzun müddət vəzifələrdə oturmuş adamlar arasında yaranmış stabil davam edici əlaqələrdir, cinayət əlaqələrdir. Adam oturur 20 il nazir, 20 il prezident, 30 il prezident, 20 il prokuror. Belə bir-birinə qızı verir, qızı alırlar. Belə bir sistem yaranır. Bunu dağıtmanın bir yolu var. Seçki, qanun seçki. Çünki xalq bilmir axı ki, sən kimsən, o birisi kimdir. Xalq bildiyini seçəcəkdir. Korrupsiya, cinayətkarlıq o mühiti təyinatla əmələ gəlir. Bu gün Azərbaycanda hamı bütün vəzifə təyinatıdır. Deputatı, naziri, hamısı iləməli bir hamı. Arvadından iləməli. Banda yaradıblar. Bütün dövlət orqanları ordu daxil olmağına bunların əlindədir. Bir dəfə seç keçirəcəksən, prezident dəyişəcək. Prezidentə, bugün nə qədər prezidentə cinayət əlaqəsi olanlar mıncıq kimi dağılacaq, təsbihin dənələri kimi. Baxın, parlamentdə seçki olacaq. Normal adam seçəcəksən, bugünə də orada oturan cinayətkar getdi və ondan asılı olanlar mıncıq kimi dağılacaq. Bu qaydada təmizlənəcək cəmiyyət. Amma bu rejimlə belə bir seçki keçirmək mümkün deyil. Bu rejimi yalnız xalq hərəkatı aradan qaldıra bilər. Ailin vaxta düşün, öz anlatmayın. İlləməli bitim quyruğudur, düzələsi deyil. Ailin, bu rejim Heydər edib it quyruğudur. Qəlbə qoymanı düzəlməz, kəsilməl dibindən. Əks təqdirdə bugünən qədər tərtərə törədənlər hamısı həbsdə olmalıydılar. Müharibənin qısadır, qıtökülü müharibəni. Bitti. İndi nə bəhan edirsiniz? Dönənlər də vadə xanıma deyirdiniz ki, aydan problem var, Kəbəcər var, nə biləm, Xankəndi var. Xankəndi bayraq taxdıq, orada bir də para keçirdik. Sən gətiribsən, cinayətkarlara vəzifə verirsən. Mədət Quliyevi həbs eləməyə bazinə. Sən gətiribsən, qoyursan, Təhlükəsizlik Şurasının katibinin müavini. Vəziyyət beləncədir.